Hər filmin, hər tamaşanın mərkəzində hekayədir və hekayə olmasa, yəni sizin nə filminiz var, nə tamaşanız var. Zəngin dekorasiyalı ola bilər, maraqlı operator işi ola bilər, amma orada dramaturgiya yoxdursa, həmin o filmdə, tamaşada, onda heç həmin bu əsər alınmayacaq. Məndən soruşsalar, yəni bu işlə ümumiyyətlə məşğul olmaq lazımdır yoxsa yox, yəni məsləhət görürəm yoxsa yox. Mən yəqin ki deyərəm yox. Çünki ssenarist və ya dramaturq olmaq, yəni tez-tez praktiki nəticə verməyən bir iş olur. Bu təbii bir şeydir. Çünki yəni hər bir ssenari çəkilmir və hər bir pyes tamaşaya çevrilmir. Amma eyni zamanda mən öz işimi çox sevirəm. Çünki sən həmişə hansısa yeni materiallar araşdırırsan. Misal üçün öz ölkəmin tarixini yenidən öyrənirəm, başqa tərəfdən elə bir ki öyrənirəm. Yəni bu yeni materialın daimi axtarışıdır. Və təbii ki öz işimi hekayə danışmağa imkanına görə sevirəm. Hər filmin, hər tamaşanın mərkəzində hekayədir. Və hekayə olmasa, yəni sizin nə filminiz var, nə tamaşanız var. Zəngin dekorasiyalı ola bilər, maraqlı operator işi ola bilər, amma orada dramaturgiya yoxdursa, həmin o filmdə, tamaşada, onda heç həmin bu əsər alınmayacaq. Ssenaristin, dramaturqun işində yəni bir neçə xüsusiyyət var və birini qeyd etmək olar. Sən elə bil ki öz bacarığına arxayın ola bilərsən, amma yəni həmişə sual yaranır, sən bu işi eləyə bilərsən yoxsa yox, layiqli bir mətn yaza bilərsən yoxsa yox, vaxtında təhvil verə bilərsən yoxsa yox, sənin gücün, səbrin çatar yoxsa yox. Bu da təbii bir şeydir və dramaturqun, yəni onun həyatının bir ayrılmaz bir hissəsidir və sadəcə ona hazır olmaq lazımdır. Və bir neçə risklər var təbii ki, yorğunluq riski, tükənmə riski, motivasiyanın itirilməsi riski və sadəcə buna hazır olmaq lazımdır. Azərbaycan kontekstində ssenaristin, dramaturqun işində öz xüsusiyyətləri var. Yenə də həm kinoya, həm də teatra aid bəzi qeydləri deyərəm. Çünki yəni hər iki sahədə çalışıram. Kinodan danışsaq, demək olar ki, yəni industriya adlı bir şey yoxdur. Kinoteatr və kinozalların sayı çox azdır, yəni ümumiyyətlə ölkədə çox azdır. Filmlər az çəkilir və böyük və maraqlı layihələr də azdır, təbii ki. Yəni teatrdan danışsaq, bizim ümumiyyətlə çox konservativ teatrımız var. Və repertuara diqqət salsaq, biz görərik ki, yəni ancaq klassikadır. Yəni yerli, gənc müəlliflərin pyesləri çox azdır və ümumiyyətlə yaşayan dramaturqların pyesləri qoyulmur. Yəni həmişə artıq yaşamayan dramaturqlarla daha rahatdır işləmək. Misal üçün klassikaya irad, yəni çox pis qarşılanır. Amma yəni heç kim klassikanı ləğv eləmir. Təbii ki, yəni o klassikadır da, yəni həmin o əsərlər, yəni zaman keçdikcə yəni mövcuddur, yeni də mövcuddur, yeni də qoyulur və bu çox gözəldir. Amma o demək deyil ki, bizim müasir dramaturgiyamız olmamalıdır və yeni müəlliflər, yeni aktual pyeslər olmasın. Ümumiyyətlə bizdə az pyes yazılır. Yəni müəlliflər də azdır, dramaturqlar azdır və pyeslər çox azdır. Və onun bir mexanizmi də yoxdur da. Çünki yəni teatrda maraq yoxdursa, yəni bu bir gənc müəllif niyə pyes yazsın? Yəni savadı olan, yəni bu işlə məşğul olan adam, yəni heç düşünmür ki, yəni pyes formatında nə isə yaza bilər. Yəni onun qələmi var, yaza bilər, amma yəni o mexanizmi yoxdursa, onu yazmayacaq. Yəni fikrində də olmayacaq. Characters müasir dramaturgiya festivalı Bakıda keçiriləcək və həmin mexanizmin yaratmasında bir addım olacaq. Yəni mexanizm və platforma
kimi olacaq. Yeni müəlliflərin cəlb edilməsi və yeni pyeslərin, aktual, müasir pyeslərin yaradılması. Characters, yəni ingilis sözüdür və bir tərəfdən pyesdə, tamaşada iştirak edənlər deməkdir. Və eyni zamanda şəxsiyyətlər deməkdir və bizim teatrımızın yeni qəhrəmanlara, yeni şəxsiyyətlərə ehtiyacımız var. Bu layihə Swiss Cooperation Office-in dəstəyi ilə həyata keçirilir. Layihənin kuratoru və təşkilatçısı mənəm. Characters Müasir Dramaturgiya Festivalının çərçivəsində pyes müsabiqəsi elan olunub və artıq pyeslərin qəbulu gedir. Və müsabiqənin nəticəsində həmin pyeslərdən 3 qalib seçiləcək. Seçilməsini münsiflər heyəti həyata keçiriləcək və münsiflər heyətinin üzvləri tanınmış Azərbaycan rejissorları, teatr rejissorları, teatr tənqidçiləri və teatrşünaslardan ibarət olacaq. 3 qalib pyeslərin oxunuşu gələn ilin yazında keçiriləcək və teatr ictimaiyyətinə və ümumiyyətlə hər kəsə təqdim olunacaq. Həmin o oxunuş formatında birinci yeri tutan qalib pyes festivalın tərəfdaşı olan Yuğ teatrın səhnəsində tamaşaya qoyulacaq. Qalib pyeslər Azərbaycanın dövlət və özəl teatrlara tövsiyə veriləcək ki, həmin bu pyesləri istifadə eləsinlər və tamaşaya qoysunlar. Festivalın əsas məqsədi yeni aktual pyeslərin yaradılması, eşidilməsi və ideal variantda onların səhnələşdirilməsidir. Bu həm teatr ictimai üçün faydalı olacaq, həm dramaturqlar üçün, çünki bu festival onlar üçün əlaqə vasitəsi olacaq. Yəni teatr və izləyicilərlə bir əlaqə vasitəsi olacaq və təbii ki, tamaşaçılar üçün bu faydalı olacaq, çünki yəni onların yeni aktual kontentə, məzmuna böyük ehtiyacı var. Və bizdə həmişə deyilir ki, bizim tamaşaçı bunu xoşlamır, istəmir, sadəcə ona nəsə təklif eləmək lazımdır ki, görsün ki, bu var və ondan sonra özü desin ki, yox, mən bunu bəyənmirəm, istəmirəm, gəlməyəcəm, baxmayacam. Ya da deyər ki, yox, bu maraqlıdır, mən istəyirəm, mən gəlim baxım. Sadəcə bu imkanı yaratmaq lazımdır və bu festival, bu təşəbbüs həmin o imkanı yaratmaq fikrindədir və bu, yəni dediyim kimi, bütün teatr ictimai üçün çox faydalı ola bilər. Təqdim olunan pyeslərin mövzusu sərbəstdir. Bu həm yeni, həm də köhnə pyeslər ola bilər. Son 5 il ərzində yazılmış pyeslər. Mən düşünmürəm ki, yəni dərhal mükəmməl nəticələr olacaq və yəni gözəl bir pyeslər olacaq. Yəni bunun üçün vaxt lazımdır. Amma bu təbii ki, əsas odur ki, kimsə onu başlamalıdır. Və bu festival daimi keçirilsə, yəni hər il keçirilsə və vaxt keçdikcə, zaman keçdikcə, yəni müasir dramaturgiya ilə Azərbaycanda vəziyyəti kəskin şəkildə dəyişə bilər.